Digər deməli Germaniya 41-45-ci il müharibəsinin indi hardasa 43-cü illərdə olub, dəqiq yadımda deyil. Deməli həmin general söhbət elədi ki, 2 tiqr hücuma keçəcək. Deməli biz ucə məlumat aldıq deyir, partizanlar bizim üçün xəbər gətirdilər. Biz tiqri məhv etmək üçün bizdə heç bir silah yox idi. Bizim deməli o keşfiyyatçılarımız ən sadə üsullardan istifadə etdilər. Gecə ilə o tiqrilərin birinin lüləsinə bizim avtomatın deməli dolu patronlarından indi nə qədər kifayət edəcək qədər tökdülər deyir. Səhər tiqr hücuma keçir, tiqr atəş açmaq istəyəndə lülə ucə partlayır. Lülə partlayır, tiqr sur diyanır. İkinci tiqr hücuma keçir. İkinci tiqr hücuma keçəndə komandovaniya əmr edir ki, elə edin ki, tiqrin lüləsinin içərisini nişan alın. Deməli, gedən güllələr lüləyə düşsün. Bu minvalla deyir, güclü yağış gülləsi yağdırdıq deyir. İkinci tiqr deyir, yenə bu da atəş açmaq istəyəndə ikinci tiqr deyir, partladı. İkinci tiqr partlayanda önce Hitlerə xəbər çatdı ki, bəs iki tiqr sıradan çıxdı dedi. Necə bəgər SSRD tiqri məhv edən silah yoxdur. Dedi, fakt belədir. Deyir, tiqrin istehsalını saxladı. Dedi, deyir ki, bunu məhv edən silah varsa, bunun istehsalını dəyməz. Bu generalın bizim üçün oxuduğu mühazirə.